Ucqarlardan müəllim çatışmazlığı, mərkəzlərdə sıxlıq olduğu halda niyə ucqarlara maraq yoxdur? Xəzər dənizi niyə quruyur? Ekoloji fəlakətin qarşısını almaq üçün hansı addımlar atılmalıdır? Övladı ilə məşğul olmaq əvəzinə telefonla başını aldadan valideynlərdən danışacağıq. Bu cür hallar uşaqların psixologiyasına necə təsir edir? Ziyandır, ana laylası ilə yatırsın da, musiqi ilə də uşaq yatırsın da. Yol hərəkət qaydalarını pozan piyadaları gözləyən cərimələr, bu cərimələri ödəməkdən yayınanları hansı cəzalar gözləyir? Cərimən var idi, yol cərimən. Dedilər bunu ödəməsən, yəni gələ bilməsən, o şeyə. Günə doğru xəbərlərlə başlayın.